Bu şiir gözel şairimiz Nizami Gərib qələmindən vətənpərvər həkim Namiq Nəbiyevə ithaf olunur. Elmin, təfəkkürün ucaldıb səni. Əzbərsən dillərdə ay Namiq həkim. Xoş niyyət məramın, şanın, şöhrətin yayılıb illərdə ay Namiq həkim. Tutub yaxamızdan ağrılar gedir, dərmanım min dərdin gücünə yetir. Hikmət gizlətmisən, bilmirəm nədir, sehirli əllərdə ay Namiq həkim. Ömrünün bağına yaz şəhid olsun, kədərin xəzan tək saralsın, solsun. Arzumdur, arzumdur yaşamaq qismətin olsun, xoş keçən illərdə ay Namiq həkim. Elmin təfəkkürün ucaldıb səni, əzbərsən dillərdə ay Namiq həkim.